Salam. Bəli, Azərbaycanlılar, hər birinizi salamlayıram. Səsləmən siyasi bloqer Orxan Ağayevdir. Bilirsiniz ki, bu günləri Nəzməddin Sadıqov və Əli Nağıyevin DTX-sı gəlib aparmışdı. Bəli, hətta hərbi prokurorluq da DTX-ə getmişdi. Baxın, nə baş verdi? Heç bir şey baş vermədi. Nəzməddin Sadıqovun tükünə belə zərər deməyib. Nəzməddin Sadıqovu sərbəst buraxdılar. Bəli, Nəzməddin Sadıqov da dərhal aeroporta gələrək Moskvaya uçuş edir. Putin'in yanına bilirsiniz ki, Nəzməddin Sadıqov Putin'in sadiq köpəyidir. Əziz Azərbaycan xalqı, ehtiyatlı olun. Bəli, çünki Putin təzə bir təxribat hazırlayır Azərbaycan üçün. Bilirsiniz ki, sərhədlərimizə yerləşdirilib Rusiya ordusu, Azərbaycan əskəri, Azərbaycan zabiti Ayıq olun. Bu Nəzəməddin kimi satqınlar şərəfini 5 manata satanlar bizim milli orduda xainliklə məşğuldur və Azərbaycanın milli ordusunun positsiyalarını, koordinatlarını düşmənə ötürməkdədir. Ona görə Nəzəməddin Sadıqov hələ də qərargah rəisi olaraq qalır. Bunu Dibir İlham Əliyevin gücü çaxtmır yox eləməyə. Çünki bu kiçik küçü, Putin'in küçüyüdür və Putin özü şəxsən nəzarət edir Azərbaycan ordusuna çünki Azərbaycan ordusunda Nəzəməddin kimi satqınlar hələ də mövcuddur. Ehtiyatlı ol Azərbaycan əskəri, ehtiyatlı ol Azərbaycan zabiti. Sizin qeyrətinizə qurban olum. Amma nə nəmi olar ki, başda diyananlar erməni və ruslardan amələ gələnlərdir. Çox təəssüf ki, ölkə başı bu məsələnin qarşısında çox acizdir.